35 yıl hukuk tecrübesi olan adamı mahkemeler zelil edipler. Sağlamlığını elinden alıplar. Nedir nedir? Ali Həsənov, prezidentin köməkçisi ve Fikret Məmmədov. İsmailov sussun. Ve bunlar Azerbaycan'ı dədə malı kimi dağıtsınlar. Azerbaycan dövlətini məhv etsinler. Azerbaycan xalqının əxlaqını pozsunlar. Ve bugünlerim o üç kızın videosu yayılmıştı. Ve onu məhz Ali Həsənovun mətbuatı bütün günü yayımladı. Ali Həsənov. Ama niye yayımladı? Onu diyor ki, ben defalarla çıxış edeyim, deyirdim ki, ay azizlerim. Baxın, Azerbaycan'da her polis idarəsi demirəm. Her polis bölmesinin yanında 3-4 tane sauna, gözellik salonu adınla fəaliyyət göstərən fahişəxanalar var. Niye onun birini Ali Həsənovun mətbuatı gündəmə gətirmir? Həmin o bədbəxt üç kızın hansını ki bu cəmiyyət bədbəxt eləyib. Bu hakimiyyət bədbəxt eləyibdi. Şərəfsiz kişilər eləyibdi. Onları günlərlə Ali Həsənovun mətbuatı reklam elədi. Və günlərin bu ölkəyə əxlaqsızlığı bütün səviyyələrdə gətirən həm deyək ictimai həyatda, həm siyasi həyata gətirən Ali Həsənovdur. Məhz Ali Həsənov birinci növbədə müxalifət nümayəndələrinin lüt şəkillərini telekanallarda yaydılar. Lüt anadan gəlmə. Bunu Ali Həsənov elədi. Məhz Ali Həsənov jurnalist xanımın yataq otağından videonu telekanallarda bütün Azərbaycan xalqına göstərdi. Onda bilmirdilər ki, bu olacaq. Bu günləri özür istəyən pis yola gedənlər, kişi kimi nakişini eləyənlər, hamısına xalq artisti adlarını verəndirən kimlərdir?